qəssabçılıqla olan problemlərə insanlar daha çox meyil salıblar. Və bunun bir çıxış yolu var, o da bolluqdur. Ona görə də təkcə resursların bol olmağı bəs eləmir, onları idarə eləmək üçün savad da lazımdır. Əgər təkcə bolluq yaradıb və onu insanlara versək, kütləvi hedonizm insanları bürüyər və bütün cəmiyyət dağılar. Əvvəl insanları belə şəraitdə yaşamağı öyrətmək lazımdır. Siz onları başa salmalısınız. Misal üçün, helikopter idarə eləmək üçün başa salırlar, nə eləmək lazım deyil. Hansı surətdə yenməlisən, əgər siz lazım olan surəti yığa bilməsəniz, samolyot havaya qalxmayacaq. Əgər yenərkən surəti saxlaya bilməsəniz, samolyot yerə düşə bilər. Bu qanunlardır, fiziki qanunlar. Biz həm də o qanunlar araşdırmalıyıq, hansılar ki, insanların hərəkətlərinə təsir edir və həyatımızın dəyərlərinə və təsvirlərinə. Məhsuldarlıq artır, amma məhsuldarlığa lazım olan insanlar get-get azalır. İnsanlar getdikcə az lazım olur, amma məhsuldarlıq yenə də çoxalır. Başa düşürsünüz, nə demək istəyirəm? Jeremy Rifkin deyirdi, istehsal getdikcə çoxalır, amma lazım olan insanlar getdikcə də azalır. Qrafiklər üst-üstə düşəndə sistemin sonu olacaq. Dəxli yoxdur, yaxşı insanlar və ya pis insanlar. Siyasət, korrupsiya, faşizm, bazar əlaqələri və bütün bu bənzlər kommunizm, sosializm, faşizm, kapitalizm bütün bu cəmiyyətin bolluğunda mənasını itirir. Harada ki insanlar ehtiyacları ilə təmin olub varsa, bütün problemlər məhv olur. Onlara ehtiyac qalmayacaq, sadəcə problem olmayacaq. Əslində qalsa azad cəmiyyətdə proteksionizm olmalıdır. Millətçilik və ona oxşarlar. Əgər bütün dünyada bolluq olsaydı, su və nə qədər istəsəniz qida olsaydı ətrafınızda, heç kim öz torpağına zərhət qoymazdı. Hasar qoyurlar çünki yaşamağa kömək edir. Səhralıqda yaşayan tayfa məhdud sayda yaşaya bilərlər. Çünki bu qumsal regionun ancaq 50 nəfər yetişdirilməyə gücadır. Heyvanlar miqrasiyası ilə hərəkət edən yönlüklər var. Və əgər resurslar məhduddursa və onların torpağına başqa insanlar gəlirsə, onda onlara xəbər edirlər, bu bizim torpaqdır. Bilirsiniz, vegetarianların çoxca özlərini hesab edirlər ki, güya vegetarianlıq onlara daha xeyirxah edir. Amma əslində bu belə deyil. İnəklərin sahəlikdə otları lazım olandan da çoxdur. Ona görə də onlar bir qədər vəhşi deyirlər. Hara geçsin, orada da ot var çiğnəmək üçün. Onlar vəhşi deyirlər, çünki bolluğun içində yaşayırlar. Amma ət yiyən heyvanlar belə bolluğa nəsib olmurlar. Onlar gələk qaçalar şikarın dalınca, ov edələr. Amma bəzi vaxtlar alınmır. Onlar axı həmişə yaxşı fiziki formada deyirlər. Ona görə də onlar vəhşi olmağa məcburdurlar. Yaşamaq üçün. Qidanın çatışmamazlığı onları vəhşi edir. Acılıq hissi onları məcbur edir qida arxasıca ov eləmək. Əgər acılıqdan mədə qurulamasaydı, bir olmazdı. Köhnə vaxtlar ibtidai cəmiyyət əskərləri və ya polisləri sərgini saxlamaq üçün istifadə edirdilər. Bir ixtiraqçı torpaq yiyəsinin yanına gəlib dedi, mən bu sərgini saxlamanın daha ucuz yolunu bilirəm, hansındakı bir belə əskər lazım olmayacaq. Yer yiyəsi soruşdu, necə yani? O isə cavab verdi. Mən ağzımdan alıb tükürə bilirəm və başqa qeyri-adi bir şey. İnsanlar mənə dəhşətlə baxacaqlar və mənim sözlərimi qulaq asacaqlar. O deyirdi bunlara ki, bu göydən gəlibdir və sizin hər etdiklərinizi o görür, hətta 3 metr divar qalınlığından belə. Əgər siz sizə aid olmayan bir şey götürsəniz, o bunları görəcəkdir və onda siz öləndən sonra həmişə odda yanacaqsınız. Və bu insanları idarə etmək üçün üsullardan biri idi. Kral onsuz da hər xoşlamadığını öldürə bilərdi. Edam edin Bajlavu və ya bu milləti məhv edin. Onların hamısı belə əmr edirdilər. Amma cəmiyyətin içində belə bir əmr var idi, öldürmə. Və qadınların sözlərinə qulaq asmaq işləri asanlaşdırırdı. Yoxsa qadınlar öz vəzifələrinə görə etiraz edərdilər. Onlar öz kişilərinə itaat etməyə and içməli idilər. Ona görə də o öz istədiyini edirdi. Əgər insan kiməsə işləyirdisə, o özgəsini malın götürə bilməzdi. Quldurluğu cinayət hesab edirdilər. Deməli, o insan hansı ki çoxlu fokus göstərib və insanları idarə edirdi, o vaxt onlar kahinlər və falçılar idi. İnsanlar həmişə öz şikayətləri ilə kahinləri narahat edirdilər. Oğlum mənim sözümə qulaq asmır, qız isə heç vezin almır. Əgər sizin hansı bir probleminiz yaranırsa, problemi atın və heykəllə danışın. Ona bütün problemlərinizi danışın. Bəzi insanlar elə belə də edirdilər, amma kiminsə xoşuna gəlmədi bu nəticə. Və onlar o heykəli məhv elədilər.
Onda kahin iki heykəl düzəltdi. Birin təbəssümdən, birinci boynuzla. Və dedi, qışqırın və tıpırın boynuzlu heykəlin üstünə. Təbəssümlüyə isə təşəkkür bildirin sizlərə verdikləri üçün. Bu sadəcə daşdan və palçıqdan olan bir figurlar idi. İnsanlar səhərdən axşama kimi o figurlarla söhbət edirdilər və kahinləri bir də narahat etmirdilər, hansılar ki, artıq öz işlərini sakit görürdülər. Eyni ilə ikonlar və nişanlar ortaya çıxdılar. Qurbanlar, əmirlər və qanunlar. İsa suda gəzirdi, insanlar isə kosmosda olurdular və ayda gəzirdilər. Bu fikri bildirə bilərsiniz, amma o tanrı deyildi. O Allahın təcəssümü də deyildi. Və başqa böyük məlumlər kimi, onları böyük adlandırırlar, çünki onlar bir-birlə o bir insanlardan yuxarıda idilər. Ədalət adlandırdığınıza ən yaxın olan elmdir. Ən yaxın elmdir ona görə ki, elm hər dəfə öz üzərində yoxlanış aparır. Hansısa bir fikir yarandı, onu yoxlayırlar. Həm də çox tez-tez hallarda. Hə, texnologiyalarda səhv olur. Binalar uçur, körpülər yıxılır. Amma başqa bir sistemlə müqayisə eləyəndə elm ən güclü bir üsuldur. Bu yeganə bizə tanınan bir sistemdir ki, bizə ictimai nəqliyyatı təmin edir və elektroenerji hansı ki soyuducunu işlədir ki, bizim qidamız daha çox saxlansın. Elm və texnologiya bizi hansı bir fəlsəfəçidən və yaxud ağırlıqdan daha çox ağır işlərdən xilas edir. Böyük təəssüflər olsun ki, Tereza ana kəsbarı və xəstələri yoxlayanda onlar dərkən əminlər ki, aqlaskasız işləməyən agronom kənd təsərrüfat əkinçiliyi 5 qat artırır və onsuz da heç nə yeməyən və acından ölən insanları qidalandırırlar. Onlar dərkən əminlər bunu. Əgər adi insanlara 1000 dənə uşaq zülüm çəkdiyi qadra göstərsən, şişmiş qarınları ilə onların tikələri boğazlarında qalır. Əgər siz nəzər yamaq istəyirsinizsə, şikast bir uşağı göstərin. İçərikdə kamer önündə axsiyanı və lap yaxınlarında olanda o üzün qaldırır və yanağından göz yaşı axır. Orada siz daha çox pul yığacaqsınız, 8 milyon əhalini göstərməkdənsə. Onlar isə axmaqdırlar, öyrənirlər adi fikirləşməyi. Mən bununla insan nəslini inkar etmirəm. Mən insanların dəyərlərini günahlandırıram. Və tərbiyyəci təmizləməsi, hansı ki irəliyir yüksək təhsil müəssisi ilə. Onlar yüksək təhsil müəssisəsi deyil, onlar belə insanların inkişafına ziyan vurur. Hansın ki siz dərrakəli adlandırırdınız, hansı ki ətraf mühitə və insanlara aiddir.